yaram pərbizi. Çək o namazı telefona belə məsləhətdi. Çək o namazı telefona belə məsləhətdi. Nə deyə bilərəm ona belə məsləhətdi. Sözüm çatır sona belə məsləhətdi. Keçim abona belə məsləhətdir. Ay keçim abona belə məsləhətdir. Nə deyə bilər yola belə məsləhətdir. Ata Orxan bulalə çəkib ağlayır. Buraya gəlib mənim ürəyimi dağlayır. Pərviz səndən neçəsin bağlayır. Dur mini milyona belə məsləhətdir. Dur mini milyona belə məsləhətdir. Nə deyə bilərəm ona belə məsləhətdir. Əgər bir məsləhət verin qardaş yana. Nəzmisi Orxandır zaman sən. Sata bilmiyse Orhan, sen gene tay sonu bilemezsen. Sen gene tay sonu bilemezsen. Ne diyebilirim onu bilemezsen. Ay meyhananın ne kadar kiridar var. Hele fikirde bizle yar bayar var. O tay sonu başta nazar var. Gel uçalım onu ona bilemezsen. Gel uçalım onu ona bilemezsen. Ne diyebilirim ona bilemezsen. Sola geçsin, oy Pərviz girip dolma dola geçsin. Pərvizi öldürürüm Londona geçsin. Ben de yedim sola böyle məsləhətdi. Ben de yedim sola böyle məsləhətdi. Ne diyə bilər yola böyle məsləhətdi. Ne diyə bilər yola böyle məsləhətdi. Hoşuma gelir gözüyle kaşı. Unutmurum ben ona attım başı. Ya atası evde dur ya da kardeşi. Çıkmırsa balkona böyle mesler. Çıkmırsa balkona böyle mesler. Ne diyebilirim ona böyle mesler. Sen değilsen benimle tay kuş gibi. Sen tüm bir zakas vererem kuş gibi. Bu Orhan yine de uçur kuş gibi. Bu Orhan yine de uçur kuş gibi. Gelip bu yana kola böyle mesler. Başlayırsan, yəqin ki Orxanı bağışlayırsan. Sən adib danışanda quşlayırsan. Girişmə jargona belə məsləhətdir. Girişmə jargona belə məsləhətdir. Nə deyə bilər yola belə məsləhətdir. Nə deyə bilər yola belə məsləhətdir. Az salmışam bu Orxanı atmosferə. Eyni də gör mənimlə bir razmərə. Orxanın quşlarını yığasan bir yerə. Qatasan bu yola belə məsləhətdir. Qatasan bu yola belə məsləhətdir. Nə deyə bilərəm ona belə. Söhbətə geçsin, Orxanın bir eyni heyətə geçsin. Çətin məylə dərin söhbətə geçsin. Dilə məylə Pərviz rəhmətə geçsin. Daşın Orxan yola belə məsləhət. Daşın Orxan yola belə məsləhət. Nə deyə bilər yola belə məsləhət. Ay, həci diqqətlə qulaq as mənə. Bir dənə icə yazat tapmış.
çıxmışam yenə At sifətdən qapasan iki dənə Boşa sal faytola belə məsləhətdir Boşa sal faytola belə məsləhətdir Nə deyə bilərəm ona belə məsləhətdir Nə deyə bilərəm ona belə məsləhətdir Deyiş olu kahrola belə məsləhətdir Deyiş olu kahrola belə məsləhətdir Nə deyə bilərəm onu belə məsləhətdir A qardaşım, an çox incidir qardaşım Nə qədə deyərlər bu fikirdən daşın Deyirlər Orxan deyişib əyin başın Keçə kambiz ona belə məsləhətdir Keçə kambiz ona belə məsləhətdir Nə deyə bilər yola belə məsləhətdir Nə deyə bilər yola belə məsləhətdir Yeah, we got it.